Salam kanalımızın dəyərli izləyiciləri. Bu gün gözəl bir mənzillə, möhtəşəm bir mənzillə sizlərin qarşısındayam. Təqdimata keçməzdən öncə xahiş olunur, videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. İndi isə keçək mənzilimizin təqdimatına, dəyərli izləyicilərimiz. Gördüyünüz kimi bura bizim dəhliz hol hissəmizdir. Bura bizim əsas giriş qapı hissəmizdir. Əsas giriş qapı hissəsindən daxil oluruq bu şəkildə. Belə bir gözəl dəhliz hol hissəsi bizi qarşılayır. Məndən burda sağ tərəfdə demək sanitar qovşağıdır. Burada gözəl bir şüşəli qayqrop yığılıb, hazır vəziyyətə gətirilmişdir, dəyərli izləyicilərimiz. Bura isə bizim yerimiz, granit mərmər istilpol harda görürsüzsə, ora istilpoldur. Yəni burada burdan birbaşa, dəyərli izləyicilərimiz, demək mənzilimizin bura qonaq otağıdır. Bura mətbəx otağıdır, 2 dana Yataq otaqları başladı. Onun baş tərəfində isə bir dənə eyvanı vardı. Dəyərliz izləyicilərimiz, gördünüz ki, bura bizim mənzilimizin qonaq otağıdır. Çox gözəl və dörd künc, yəni kvadrat şəklinə olan bizim bu qonaq otağımız çox yüksək səviyyədə təmir olunub. Mənzilimizdə polumuz parketdir, yəni bambuk parketdən ibarətdir. Gördüyünüz kimi hər bir şey yerləşdirilib, mənzildə hazır vəziyyətə gətirilmişdir. Burada da dəyərli izləcilərimiz, aboylarımız, aboy kağızlarımız, yəni elektrik naqillərimiz, elektrik avadanlıqlarımızın hamısı, yəni bahalı və keyfiyyətli materiallardan ibarətdir, yəni istifadə olunmuşdur. Burada isə dəyərli izləcilərimiz, gördüyünüz kimi mənzilimizdə istili sistemi kombidir. Yəni radiatorlar hamısı yerləşdirilib, hazır vəziyyətdədir. Gördüyünüz kimi bura bizim Dəyərliz zərcərlər. Bax, dediyim kimi dəhliz xol hissəsi ilə daxil olduq belə bir kvadratlı dəhliz xol hissəsi və əlavə olaraq qabağa, yəni o birsa otaqlara keçid üçün bax belə bir gözəl, yəni koridor hissəmiz mövcuddur. Burada gördüyünüz kimi dəyərliz zərcərlərim bütün sistemlərin hamısı tam hazır vəziyyətdə, yəni yerləşdirilib, sadəcə olaraq alırsınız, gözləyir. Buyurun müraciət edə bilərsiniz. Mənzilimiz demək 20 20 mərtəbəli binanın 19-cu mərtəbəsində 120 kvadrat metrdən ibarətdir. Qarşı işıq təminatı daimidir. Mənzilimiz yerləşir Zərdabi prospektində. Demək, Zərdabi Residence deyilən gözəl bir məkanda bax bizim bu mənzilimiz yerləşir. Mənzilimiz təzə təmirdən çıxıb, yəni ev sahibi özü üçün təmir elətdirib, bu gün prosto pul lazım olduğuna görə evi sürətən satışa çıxartmışdır. Dəyərliz izləcilərimiz, mənzilimizdə 2 dənə sanitar qovşağı var. Biri sanuzeldir, o biri isə hamam hamam otağından ibarətdir. Bura isə dəyərliz izləcilərim, gördünüz ki, bizim mənzilimizin mətbəx otağıdır. Mətbəx otağımızda da gördünüz ki, bura bambuk parketlərlə rahatdır olunmuşdur. Mətbəx mebeli bahalı və keyfiyyətli mətbəx mebelindən ibarətdir. Gördünüz ki, burada da bizdə çılçıraqları, yəni dizayna uyğun olaraq hər bir şey yüksək səviyyədə yerləşdirilmişdir. Yəni hər bir zövqə uyğun, təmiz olunub. Bu gün siz dəyərli zərzəmin ixtiyarına verilmişdir. Bura gördüyünüz kimi dəyərli rəcizlərimiz bizim eyvan hissəmizdir. Mətbəxdən eyvanımıza birbaşa çıxışımız mövcuddur. Burada kombi qoyulub, təzə, yəni ecə kombisidir. Yəni eyvanı da ev kimi düzəldil. Burada həm də eyvanımızda isti polu, yəni istifadə edirlər. Yəni bura da istipoldan ibarətdir. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, mətbəximiz hardasan 15-16 kvadrat metrdən ibarət, çox gözəl mətbəximiz var. Hər bir otağın ayrı-ayrılıqda demək, aboy kağızları və belə belə bir gözəl fiqurlarla düzəldilib. Yəni son model təmir olunub sizlərə təqdim olunur. Dəyərli izləyicilərimiz, bura isə bizim mənzilimizin gördüyünüz kimi yataq otağıdır, birinci yataq otağıdır. Gördüyünüz kimi burada da bizdə çıl çıraqları, skopları, yəni hər bir şeylər yerində. Burda isə biz də dediyim kimi istilik sistemı, atoplemələrimiz, hər şeyimiz var, yerləşdirilib. Burda isə bir bizim birbaşa eyvanımıza pəncərəsi var. Düzdür, pəncərəni eyvanın pəncərəyə bağlatdırıblar deyir. Burda yəni əlavə olaraq pəncərə, otağın pəncərəsi var. Burda da gördünüz kimi bu otağın da özünə aid yataq otağını belə bir dekor, aboya yəni vurulub. Bu da Özü özlüyündə çox gözəllik, yəni mənzərə gözəllik verir. Burda da dediyim kimi hər bir şey var. Polumuz yenə bambuk parketdən ibarətdir. Bura isə bizim dəyərli izləyicilərimiz, ikinci yataq otağıdır. Burada da uşaq yataq otağıdır. Bura hardursa 14 kvadratmetrlidir. Yəni rahatçılıqla uşaqlara, yəni gör üçün gözəl bir otaqdan ibarətdir. Burada da gördüyünüz kimi silik sistemimiz radiatorun gölə həmçinin yerləşdirilib, hazır vəziyyətə gətirilmişdir. Mənzildə təmirdən sonra yaşayış olmamışdı. Gördüyünüz kimi dəyərlizlərimiz burada da hər dekorativ dekor aboyları, yəni istifadə olunub, bahalı və keyfiyyətli aboydan aboylardan ibarətdir. Yəni mənzilə həqiqətən də, yəni yaxşı təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə edibdir ev sahibi. Dəyərli izləcilərimiz, bura bizim gördünüz kimi baxmayaraq məsə dedim hamam otağıdır. Hamam otaq və əlavə unitazı da var burada. Yəni əlavə olaraq bir dənə adelni, yəni unitaz var. Yəni orada sanitar qovşağım. Burda da gördünüz kimi bütün hamam aksessorları hamısı yerləşdirilib, tamamlanıb, hazır vəziyyətdədir. Burada da gördünüz kimi moyd aqırımız unitazımız burda da əlavə olaraq unitazımız su şilkanımız, yəni hamısı yerləşdirilib. Yerimiz də burada istil pol, granit mərmərdən ibarətdir. Yəni istifadə olunmuşdur. Dəyərlı izləyicilərimiz, mənzilimiz haqqında yəni qısa bir anons edib, bununla da ə, videomuzu yekunlaşdırıram, dəyərlı izləyicilərimiz. Bura isə bizim ikinci sanitar qovşağımızdır, sauzelimizdir. Yəni ad ayrıca bir balaca bir otaq kimi istifadə olunur. Mənzilimiz qısa bir məlumat. Mənzilimiz yerləşir Həsən Zərdabi prospektində, Zərdabi rezidensdə. Yerləşən 120 kvadrat metrdən ibarət olan 20 mərtəbəli binanın 19-cu mərtəbəsində. Qaz, su, işıq təminatı daimi. Sənəd müqavilədir hal-hazırda amma Zərdabi Residence tanıyan hamı bilir ki, Zərdabi Residence-də çox çox problemi yoxdur. Çünki Novruz bayramını JMTK tərəfindən, yəni bütün sakinlərə hamısına, yəni mart ayına, inşallah, Novruz bayramına ju təqdim olunmalıdır. Yəni qupça. Ona görə də dəyərli izləyicilərim, ətrafında uşaq bağçası, məktəblər, qabağında Bakı məolu, Qələbən klubu deyilən yer, oradan da şəhərin hər birinə, hər bir istiqamətinə hərəkət eləmək mümkündür. Dəyərlilər, əlavə nə sualınız yaranarsa mənzil haqqında, yəni 055070 565 6101 nömrələrinə müraciət edə bilərsiniz. İndi isə dəyərli izləyicilərimiz, sağ olun, yeni bir mənzildə görüşənə qədər.